Herkese salam, kanalıma ve yeni vloguma hoş gəlmisiniz. Necəsiniz qızlar? İnşallah herkesin keyfi əhvalı yerindədir. Bizlər də çox şükür yaxşıyıq. Uşaqlara yatışdırdım, gəldim. Kargom var, onu açacağım. Və bu videonun sonlarında, yəni bu kargo videosunun sonunda daha əvvəlcədən çəkmiş videolarımı paylaşacağım. Bir də qızlar dırnaqlarımı düzəltdirmişəm. Bu dəfə özüm düzəltmədim. Bir usta tapdım, gəldi evdə sağ olsun düzəltdi. Əlbəttə ki, öz düzəltdiyi qiymətin daha artığını verdim ki, evə gəlsin. Yəni bilirsiniz ki, evə gəlmək demək olar ki, 2 qat qiymət tələb eləyir. Ona görə də məcbur dedim bir dəfə də belə yoxlayım. İnşallah daha qırılma falan olmaz. Mənim dırnaqlarımı bilirsiniz ki, gel falan çəkəndə problem olurdu. Gah düşürdü, gah qırılırdı, gah qaşınmam olurdu. Amma ki, dedim bir dəfə də başqa usta eləsin, ola bilsin mən məhsullarımı Temu'dan alıram deyə keyfiyyətsiz olur. Və bu xanım da gəldi, düzəltdi bugün və bəyəndim, çox gözəl olub. İnşallah bir ay, uzun bir müddət istifadə edə bilərəm. İndi gəlin kargolarıma baxaq. İçərisində nələr olduğunu unutmuşam. Ona görə də bilmirdim içərisində ağırlıq verən nədir. Bunu axırda göstərərəm sizə, çünki çox detaylı bir şeydir. Tez buraları göstərim. Belə çolka almışam qızlar. Bəlkə biləcəksiniz. İstədim belə bir çolka alım, yoxlayım. Çünki Temu'da görürdüm modellərin üzərində. Maraqlı gəlirdi ki, görsən çolkalar necə olur. Hayda. Saç kimi, yəni belə adi saç kimi gəldi, ətim ürpəşdi. Mənim saçımın rəngi biraz açıqdır buna baxanda. Əslində bunu da açıq rəng seçmişdim. Bunun tünd qarası da var. Bunun necə taxırlar heç bir fikrim yoxdur. Daha əvvəl belə şey istifadə edirəm. Belədir. Belə keçirirsiniz, belə taxırsınız. Daha əvvəlcə belə şeylər istifadə eləmədiyimə görə bilmirəm. Amma yoxlayacağım. Yaraşsa sizə də deyərəm. Amma rəngi biraz mənə tünd qaldı sanki. Olsun, arada kraska falan qoyanda istifadə edərəm. Daha sonra bu nədir? Yadımda deyil. Bu nədir? Belə turbuçkalar almışdım. Bilmirəm, eşitmişdiniz ya yox. Bir dəfə Türkiyədə idi, səhv eləmirəmsə. Bir xanım şüşə pipetkadan su içib. Səndə mən şüşədə qırılıbmış içərdi və həmin o şüşələr udub qan qusaraq xəstəxanaya gedib. Mən də ondan qorxub bütün şüşə pipetkalarımı dəyişdim. Yəni dəyişdim, atdım. Daha sonra mən aslında bunu elə bilirdim ki, plastikdir. Amma bu da şüşədir. Heyif. Elə bilirdim plastikdir. Amma bu da şüşədir. Təəssüf keçirdim hal-hazırda. Nəysə də istifadə edərəm. Elə onu danışırdım ki, bir xanım belə şüşə formasında turbuçkadan su içib və axırda şüşə udduğuma görə ağzından qan gəlib. Yəni mən də belə şeydən qorxdum. Tulladım digər şüşə turbuçkalarımı. Amma bunlar da gəldi, şüşə çıxdı. İndi mən bilməm, bunları necə istifadə edərəm. Amma bunun materialı biraz qalındır. Yenə də qorxa, nə bilməyim. Biraz qorxuram belə şeyləri istifadə eləməyə. Nə bilim, məncə istifadə edə bilməyəcəm, amma görüntü olaraq gözəldir. Eyb yox, sadəcə videolarda istifadə edərəm. Amma içərkən yəqin ki, plastiklərdən, bir dəfəlik olanlardan istifadə edəcəm. Çünki risk eləmirəm. Neyse, bunlar güzelləşdim yerinə. Mən də sevinə almışam ki, bunlar plastikdir. Burada da özümə belə bir kofta almışam. Son vaxtlar belə polo yaxa köynəklərə çox bəyənirdim, görürdüm, çox bəyənirdim. İstədim bir dənəsini alım. Bəyənsəydim, yenə alacaqdım. Belə material olaraq qəşəngdir. Sintetikadır, onsuz da orada bütün məhsullar sintetikadır. Amma yaxa baxımından bilmirəm, deyəsən yaxası çox açıqdır. Belə cins şalvarlarla falan geyinməyə yaxşı bir şeydir. Yaxasında biraz belə tikmək olar deyə düşünürəm. Bunu yoxlayaram əynimdə. Mən aldığım M razmeridir. Biraz bu bayram ərəfələrində şəkərli paxlavanı artıq yediyimə görə biraz çəkimi artıb, amma onu da detoks falan eləyib çəkimi yenidən qaytaracağım.
60 kiloya. Və sonda da qızlar belə bir şey almışam bunu. İndi istifadə eləməyəcəm. Saxlayacağım. Xəyalımdakı ev üçün istifadə eləməyə. Çünki evdə istifadə elədikcə dedim niyə qalmasın, birini də zapasa alım. Bilirsiniz ki, məndə bunlardan var. Hətta süfrədə tez-tez soruşursunuz ki, bu necə açılır? Süfrədə soruşursunuz ki, onların rəngi getmir. Temdən almışsınız, kodunu deyin. Qızlar, rəngi getmir. Çünki benim göstərim sizə. Baxın, bu hissəsində belə bir yazısı olur. Bu da yəni qaralmayan material deməkdir. Bu mənim qaşolarıma nisbətən daha ağır materialdadır, daha keyfiyyətli materialdadır. Mənimkilər biraz nazikdir. Və ondan da əlavə mənim hal-hazırda istifadə elədiyim dəstə balaca vilkası yoxdur. Qaşıqdır, bıçağıdır, böyük vilkadır və böyük qaşığıdır. Yəni balaca vilkası yoxdur, amma bu dəfəki sifarişimdə belə vilkalı olanı sifariş elədim ki, hər bir şey olsun içərisində. Siz də alsaz əgər, sırf bundan alın. Çünki bu daha yaxşıdır. Yəni içərisində vilkası da var, balaca vilkası, desert falan verərkən istifadə eləmək olur. Belə, bunu da bəyəndim. Bunu da qoyacağım. İnşallah istifadə eləməyə də qismət olar. Sifarişim bu qədər idi. Şimdi gəlin sizə yeni aldığım paltaları göstərim. Bir-iki dənə çanta almışam. Yaxınlarda, hətta bu videonun davamında göstərəcəm sizə Michael Kors'un rəsmi səhifəsindən orijinal bir çanta almışdım. Shorts formasında paylaşmışam, amma vloga əlavə eləməmişəm. Michael Kors'un orijinal çantasını almışam, amma ki bunları adi mağazadan aldım. Yoldaşım getdi, götürdü. Bunun qiyməti 20 manatdır. Yəni baxın da, məncə heç bir fərqi yoxdur digər çanta ilə. Sadəcə bir anlıq sifariş elədim o Michael Kors'u. Amma hal-hazırda düşünürəm ki, heç bir fərqi yoxdur. Onun içərisində belə genişdir. Üzərindəki rüsumkalar falan çox gözəldir. Bunu çox bəyəndim. Digər çantam da budur. Bunu da 20 manat aldım. Bunu da belə üzərindəki şəkilləri bəyəndim. Həm də başqa bir formada deyə bunu da götürdüm. Və son olaraq belə bir Michael Kors'un çantasını aldım. Bu da 20 manatdır qızlar. Biraz kiçik olanı istəyirdim əslində. Sadəcə yox idi deyə. Bu böyük olanı götürdüm. Həm də qarşılaşdırma videosu çəkəcəm. Digər Michael Kors'dan bunun qarşılaşdırmasını eləyəcəm. Bunu da götürmüş oldum. Belə fərqli. Biraz bunu kutuya verim. Bir-iki qızlar belə Guess'dən ayaqqabı aldım. Bunu da çox bəyəndim. Çox gözəldir. Bunun səhv eləmirəmsə 35 manat aldıq. Mən aldığım 38 razmerdir. Ayağıma da tam oldu. Belə realda da 38 razmer geyinirəm və çox bəyəndim. Hissələri falan gözəl ayaqqabıdır. Keyfiyyətli ayaqqabıdır. Çantalar da A-klassdır. Mağazada da tez-tez canlı açarkən qeyd edirlər ki, çantalarınız A-klassdır. İnşallah məmnun qalaram. Yəni, adi çantadır da ona o qədər də pul verməyə dəymir. Amma yəni də bir dəfə almış oldum Michael Kors'u. Daha ucu keçdi. Bir də yoldaşım geyimləri almışdı. Onları da istəyirəm göstərim. Sadəcə üzərində göstərə bilməyəcəyimi görə bilmirəm dəqiq. Başa düşəcəksiniz necə bir şeydir ya yox. Bunların qiymətlərini bilmirəm. Çünki məndən xəbərsiz alıb. Belə bir sadə pencəydi qızlar. Uzunluğu da normaldır. Bəyəndim. Əynimdə də gözəl oldu. Yaxşı oturdu əynimdə. Daha sonra belə bir cins alıb. Bunun bu hissəsi biraz dar olsa da normal oldu. Yəni çox sıxmadı, nə də çox gen bol olmadı. Yaxşı idi, amma biraz da arıqlamaq lazımdır deyə düşünürəm. Bu hissəsi belə qatdalanır və burada belə Gucci'nin risunkası var. Yaxşı şalvardır. Daha sonra belə maykası var sarıçkanın. Altdan geyinirsiniz. Üzərində də belə bu rəng nə yaşıldır, nə də mavidir. Belə sadə bir sarıçkadır. Arxa hissəsi uzun, ön hissəsi biraz daha qısa.
Qolları belə. Yəni oversize bir saruçkadır. İndi əyində əlbəttə ki, başqa cür duracaq. Sadəcə indi göstərirəm ki, bugün əməl başlı alış-veriş eləmişəm. Və bu da belə sportivli bir dəstdir. Onu çox bəyəndim. Bunun əslində mən boz rəngini istəyirdim. Böyle tökülən bir materialını bilmirəm nə materialda, amma tökülən bir qəşəng bir parçadandır. Rahat, yayda rahat geyinə biləcəyim bir şeydir. Və bu da şalvarı. Belə cibi var burasında. Bu hissəsi, ayağı belədir. Və belə. Belə qızlar, aldıqlarım da bu qədər idi. Hamısını da göstərdim. İndi isə keçid eləyək köhnə videolara baxmağa. Yeni bir gündən hər kəsə salam qızlar. Çox gözəl hava var. İnsana enerji gəlir günəşdən. Mən də ən çox belə günəşli havaları sevirəm. İndi uşaqları buraxmışam həyətə. Raul burada oynayır. Daha çox həyəti dağıdır. Ajda digər tərəfdədir. Və gedirəm biraz özümə əl gəzdirim. SPF falan çəkim. Çünki istər-istəməz uşaqlarla həyətə düşüb eləyirəm. Raul'u götürəndə. Ona görə dedim, gedim bir üzümə nəmləndirici SPF falan çəkim. Sonra görək nə edirik. Dünən axşam kargosunu birlikdə açdığımız bu kremləri də indi sınayacağım. Həm gözaltı üçün, həm də ki yüz üçün nəmləndiriciləri. Əslində istəyirdim bir dənə şorts çəkim bunlarla ASMR-ı. Sadəcə tripodum xərab olduğuna görə biraz videolar çəkməyə tənbəllik eləyirəm. Balaca bir tripodum var, sol üstü onunla çəkiliş eləyirəm. O da ki biraz çətinlik yaradır çəkilir zamanı. Gərək özümə yeni bir tripod sifariş edeyim. Raul bilirsiniz ki, axırıncı tripodumu qırdı. İndi bunu yenidən qoyum qutuya. Onsuz da hələ istifadə eləməmişəm də, elə kargo açılımı kimi bir şey eləyək. ASMR videosunu çəkim daha sonra, çünki videolar lazım olur. Əlimdə video olmur paylaşmağa. Ona görə indi bunu çəkim, daha sonra üzümə tətbiq eləyəcəm. Razı qalıb qalmadığımda daha sonra bölüşərəm. Və qızlar, videonu da çəkdim. Daha sonra keçdim mətbəxə. Nəmləndirici haqqında onu deyə bilərəm ki, bəyəndim. Həqiqətən də çox gözəl nəmləndirir. Əgər nəmləndirici axtarışındasınızsa, tövsiyə eləyirəm, ala bilərsiniz. Trendyoldan sifariş eləmişdim. İstəsəz linkini də yerləşdirərəm. Amma adını yazsaz çıxacaq. Niyə daha tez-tez linklər paylaşmıram deyə soruşsaz, çox vaxt mənim Trendyol linklərim sizlərdə açmır. Düzdür, izah eləyirəm ki, başqa brauzer ilə giriş eləyin. O zaman açacaq. Amma ki, bəzən olur, deyirsiniz ki, linklər açmır. Ona görə də çox link paylaşa bilmirəm. Bir də keçən dəfə bir xanım yazmışdı ki, videolarda çox danışırsınız. İnanın, mən də bəzən yoruluram danışmaqdan, amma əlbəttə mənim vloqumdursa, nəyisə izah eləməliyəm, nədənsə söhbət eləməliyəm ki, vloqum izlənsin. Yoxsa iş görə-görə sadəcə musiqini əlavə eləyim. O zaman da əlbəttə ki, izləmə almayacağam. Mən burada söhbət eləməliyəm, danışmalıyam ki, mənim vloqlarım izlənsin. Çağırışlanmış olsun. Bu da yoğurt yiyir. Həyəti biraz dağıtdı. Arzu biraz onun xodunu al. Həyəti biraz dağıtdı. Daha sonra çıxartdım evə. İstədim yatızdırım, amma yatmadı. İndi yoğurt vermişəm, yiyir. Yəqin ki, birazdan yatar. Və belə, mən də biraz çayımı içim. Videom var, onu montaj eləyirəm. Bilmirəm, yəqin ki, bu videonun içərisində elə olar bu. Çünki həftədə bir dəfə video atmağa çalışıram. Vlog olaraq, amma shortsları çalışıram. Hər gün, 2 gündən bir gündən bir atım. Vlogları həftədə birə endirmişəm. İndi görək, həm uzun olsun deyə, həm də sizə maraqlı olsun deyə belə bir şey elədim. İndi biraz video montaj edeyim, daha sonra söhbətləşərik yenə. Daha sonra gördüm ki, vloqum yetərincə uzun olub. Bu səhnələri artıq əlavə eləmədim ora. Yeni vloqa saxladım. Yeni vloqu da davamını gətirə bilmədiyim üçün bu qədər gecikdi. Üzrlü sayın və hələ də kanalıma abunə deyilsinizsə, zəhmət olmasa abunə olmağı və videonu da bəyənməyi unutmayın. Dəstəyiniz mənim üçün önəmlidir. Çünki yeni abunələrin gəldiyini gördükcə, gözəl xoş rəylər oxuduqca yenidən vloq çəkməyə həvəs yaranır. Ona görə də dəstəyinizi əsirgəməyin. İnşallah mart bitməmiş də 20.000 abunə olarıq. Çünki çox gözəl videolar paylaşıram. Həm müqayisə videoları, həm kargo açılımı falan. Yəni abunə olmamaq üçün bir səbəb görmürəm. Ona görə də hələ də abunə olmadan izləyirsinizsə, zəhmət olmasa abunə olun.
Burada isə mama gəlmişdi. Yenə hər zamanki kimi xəbərsiz bir şəkildə. Bəzən belə sürprizlər eləməyi sevir. Mən də sevinirəm hər zamanki kimi. Çünki evdə əlbəttə ki bir müddət sonra artıq bütün işləri görəndən sonra darıxıram. Amma belə axşam tərəfi mama gələndə əyləşirik, kofe falan içirik. Allah canına sağlıq versin. Daha sonra da uşaqlar üçün belə pankek eləmişdim və həddindən artıq dadlı alınmışdı. Hər zaman elədiyim resept ilə eləmişdim, amma sanki tavanın da gözəlliyi buna bir ayrı bir dad qatmışdı. Gözəl smaylikli pankeklərimiz olmuşdu. Uşaqlar da bəyəndilər, yedilər. Daha sonra yoldaşımla belə çay keyfi elədik. Ən sevdiyim şokolad ilə son vaxtlar ən sevdiyim şokolad budur. Mersinin arxasında ağ olan şokoladını daha çox bəyənirəm. Kofe dadlıdır və keçirəm son vaxtlar müzakirə mövzusu olan həmin o çantanın qutu açılımına. Shorts formasında sizlərlə artıq paylaşmışam. 14 fevral hədiyyəm idi. Hardasa 17 fevral tarixində sifariş etmişdim. Martın sonlarına doğru gəldi, çıxdı və shorts videosunun altında rəylər ikiyə bölünmüşdü. Bir çoxları deyirdi ki, bahalı çantaya pul vermərəm. Bəziləri də deyirdi ki, ən gözəli ilə bahalı və keyfiyyətli çantadır. Hər kəsin fikrinə hörmətlə yanaşıram. Mən də son vaxtlar Temudan aldığım çantalardan məyusluq hissi keçirmişdim deyə düşünürdüm ki, birini alım, yaxşısı olsun, bir dənəsi olsun, eybi yox. Amma aldıqdan sonra gördüm ki, o qədər də fərq etmir. Düzdür, mən çox baha almadım, endirimlə aldım. Əslində öz qiyməti 550 manatdır. Sadəcə mən outletdən Michael Kors'un rəsmi səhifəsindən almışam bu arada. Yəni tam orijinaldır. Amma outletdən hardasa 107 manata sifariş elədim. 15-16 manatda kargo pulusu idi. 166 kargo ilə çatdırılma etmişəm. Heç bir reklam falan yoxdur. Hər hansısa bir sponsorluq yoxdur. Sadəcə öz axtarışlarım nəticəsində gördüm. Amerikadan da çatdırma edirlər və oradan qeydiyyatdan keçib sifariş etdim. Yəni ki, belə qızlar, o qədər də belə deyim ki, mütləq alınmalı bir şeydir. Olmazsa olmazdı. Xeyr, sadəcə bir dəfə aldım, yoxlamaq istədim. Modeli də bəyəndiyimə görə elə bu modeldə qərarlaşdım. Yəni olsa da olar, olmasa da olar. İmkan çərçivəsində əlbəttə ki, hər kəs istəyər ki, keyfiyyətli bir məhsul istifadə etsin. Mən də yoxlamış oldum. Ürəyimdə qalacağına, bir izləyicim yazmışdı. Həqiqətən onun rəyi ilə razılaşıram ki, ürəyimdə qalacağına, qarderobumda qalsın. Bu da bir iş idi. Alınmışdı. Artıq aldım. Can sağlığı ilə də istifadə edeyim. Özümə də belə gözəl bir xoş arzu edeyim ki, gözəl yerlərə taxım. Başqa heç nə deyə bilmərəm. Kim nə istəyir, onu da taxsın. Kim nəyi neçə manata istəyir, onu da alsın. Bir də mənə maraqlı gələn şərhlərdən biri də o idi ki, əsasən də qarşılaşdırma videosunda yazmışdılar. Bunların heç biri orijinal deyil deyə. Bilmirəm insanlar niyə belə düşünür, amma mən niyə orijinal olmayan bir şeyi fake ilə müqayisə videosu çəkim? Bu çox asan bir şəkildə ortaya çıxacaq bir məsələdir. Bununla bağlı niyə yalan danışım? Yəni gördüyünüz kimi qutu açılımı falan, hətta ödənişin hardan çıxdığına dair şəkildə əlavə etmişəm ki, tam aydınlığı ilə görsənir. Michael Kors'un rəsmi səhifəsindən ödəniş çıxılıb məndən, kartımdan. Yəni ki, bəzən belə şərhlər həqiqətən insana qəribə gəlir. Mən indiyana kimi özümü nə varlı göstərmişəm, nə də ki, imkanım olmayan dərəcədə göstərmişəm. Əgər nəsə almışamsa, hər zaman onun da öz qiymətini sizinlə paylaşmışam. Heç bir vaxt 10 manata aldığım şeyi sizə 100 manata almış kimi təqdim etməmişəm. Yəni ki, bəzən belə yorumlar can sıxıcı ola bilir. Eybi yox, görməzdən gələk. 550 manatlıq çanta yoxsa 20? Gəlin birlikdə hər ikisinin keyfiyyətinə baxaq. Videonun sonunda hansının orijinal olduğunu qeyd eləyəcəm. Qara çantanın Michael Kors yazısında hərflərin arasında məsafə olduğunu görə bilərsiniz. Amma çəhrayda hərflər daha sıxdır və arxasında belə bir detay var ki, həmin o hərflərin daha sağlam qalmasını dəstəkləyir. Hər iki çantanın loqosunun olduğu belə bir aksesuarı var. Fərq olaraq sadəcə rəng tonu ilə fərqlənir və çəhrayda markanın əlavə yazısı yoxdur, sadəcə loqodur. Hər birinin üzərində kiçik Michael Kors yazısı var. Çəhrayda bu biraz daha gözə görünəcək dərəcədədir. Qara çantada zamok hissəsi biraz əyri olsa da başqa bir fərq tapmadım. Tikişləri normal idi. Sadəcə xırda detaylar ilə fərqlənən çantaların hər ikisində zamok tutacağında Michael Kors yazısı var idi və bu xırda fərqlər sizin üçün nə qədər önəmlidirsə, fake və ya orijinal seçiminizə də bu təsir göstərəcək deyə düşünürəm. Dəyər və ya dəyməz artıq bu sizin öz seçiminizdir. Fake çantada iç hissəsi sadə parça, orijinal çantada isə öz loqolu astarından istifadə edilmişdi. Çantanı düz qoyanda görürsüz ki, orijinal olan rahat şəkildə dayanır, amma fake model isə aşır, yəni forması özünü saxlamır. Modelin fərqli olmasına baxmayaraq, əgər keyfiyyətlidirsə alt baza möhkəm olur, ona görə də aşmır. Sonda isə üst və alt hissələrini ətraflı şəkildə göstərirəm sizə. Aldığım qiymətə gələndə isə Michael Kors'un rəsmi səhifəsindən 107 manata sifariş etmişəm. Halbuki orijinal qiyməti 550 manatdır. Dəyər ya yox, şərhlərdə yaz. Sən yenə də abunə olmağı unutma, bəlkə yenə belə bir video gələr. Və shortsda paylaşdığımı da bura əlavə elədim, çünki mənə görə maraqlı və faydalı bir video alınmışdı. İstədim yenə izləyəsiniz. Sonda isə burada gördüyünüz kimi bayrama hazırlıq görürdük.
Və sonda da süfrəmin görüntüsü belə idi qızlar. Mahnış sədaları altında süfrəmi də hazırladım. Kababımızı da bişirdilər həyətdə. Əllərinə sağlıq, dadlı alınmışdı. Bayramı da belə yola verdik. Allah hər kəsin tutduğu orucu qəbul eləsin. Bu gözəl ayda beləcə yekunlaşdırmış olduq. Daha sonra isə bayrama görə qonaqlarım gəlmişdi. Onlar üçün də belə çay süfrəsi hazırladım. Və qızlar, qonaqlarım getdi. Mənə çox gözəl bir hədiyyə alıb, sağ olsun. Siz bu hədiyyənin gözəlliyinə bir baxın. İnsan istifadə eləməyə qıymır. Bunu hələ ki istifadə eləməyəcəm. İnşallah istifadə etməyə qismət olar tezliklə. Niyyət elədiyim yerdə. Təşəkkür edirəm bir daha hədiyyəsinə görə. Burada isə artıq vlogumu sonlandırıram qızlar. İzlədiyiniz üçün təşəkkür edirəm. Abunə olmağı və videonu da bəyənməyi unutmayın. Özünüzə yaxşı baxın. Hələlik.